Salam, hər vaxtınız xeyir olsun. Günas TV-nin daimi və dəyərli izləyiciləri. Güney-Quzey Azərbaycanımızda və dünyanın dörd bir yanında bizi izləyən izləyicilərimiz. Hər vaxtınız xeyir olsun. Dostlarla birgə proqramında bugün yenidən evlərinizə qonağıq. Musiqili, sazlı, sözlü deyək qonağıq bugün sizlərə. Bu studiyamızda bizim iki qonağımız var. Mən istəyirəm onları sizə təqdim edəyəm. Habil Məmmədov, müəllim və xanəndə və onun tələbəsi. Fatimə Kərimova, özür istəyirəm, adı unuttum, çox bağışda. Xoş gəlmişsiniz, necəsiniz? Xoş gəldik, çox sağ olun, təşəkkür edirəm sizin də dəvətiniz üçün. Yaxşı, biz də tamaşaçılar salamlayırıq. Yaxşı olasınız, sən necəsən? Yaxşıyam, çox sağ olun. Yaxşı olasın, qızım. Bəli, sizdən başlamaq istəyirəm. Siz, deyim ki, Azərbaycanda uzun illərdən sonra bir yenilik gətirdiniz. Uzun illərdən sonra ona görə deyirəm ki, Aybəniz Haşımovanın qrupun adını unutdum, amma belə bir Bülbüllər, onun da belə bir təşəbbüsü var idi. Ondan sonra belə bir layihə olmadı ümumiyyətlə. Ondan sonra ilk yaradan siz oldunuz. Nə idi bunu sizi yaratmaqda vadar eləyən? Nə gözləntiniz nə idi? Necə oldu bu proses? Ümumiyyətlə, bu qruplar bizdə laf ön əvvəllərdə olubdu. Murad Rzayevin Qarabağ Bülbülləri adlı bir qrup olubdu. Çox gözəl qrup olubdu. Bütün o vaxtı dünya deməli səs salan oradan şagirdlər çıxıbdı. Mən də o Qarabağ Bülbüllərin üzvü olmuşam. Murad müəllim demək olar ki, biz də yetirmələrlə veririk. Və bu sonralar da Bülbüllər Aybəniz Haşımova xanımın. Onun da gözəl qrupu olubdu. Amma biz fikirləşirdim ki, əvvəl öncə dərsdə keçirilən uşağın bəzi uşaqları vardı, çox gözəl səsləri var idi. Dərs keçirdik, dərs burasında gördüm, çox gözəl oxuyur, amma bunu başqa bir insan eşitmir. Bir müəllimdən, bir də şagirdin arasında olanda bunu istədim ki, elə bir ən birinci paylaşım dostlar da görsün Facebook səhifəmdə. İlk dəfə Mustafayev Kamalla olubdu, 7 il, 8 il bundan öncə. Ondan sonra bir uşağının oldu. Orada elə bildilər ki, o paylaşımda üzümüz qaranlıq düşmüşdü deyə dərs bitəndən sonra çəkmişdik, eləmişdik fortepianın. Elə bilmişdilər ki, biz uşaq ikimizdə o formada paylaşılmışdı, çox maraqla səbəb olmuşdu. Ondan sonra gördüm ki, bu qrup formasında uşaqlar oxuyur, daha gözəl alınır belə bu formada. Bir də paylaşandan sonra dostlar tərəb elədik ki, bir də o biz uşaqlar oxudu, görək onlar nə tər oxuyur, bu bizlər nə tər oxuyur. Məşğul oldum, yavaş-yavaş repertuarı artırdım, şagirdlər gəldikdən şagirdləri dərsdən başqa çalışdım ki, belə qrup formasında da oxusunlar, mahnılar daha çox həm də həvəslər artsın dərsə. Maraqlı nüanslardan biri də budur ki, yəni Qarabağdan olan uşaqların əksəriyyətdə böyük çoxunluq o bölgənin uşaqlardır, düzdür mü? Bəli, bəli. Qızımız da bizim Laçınlandır. Çox şükürlər olsun ki, Qarabağ torpaqlarımız artıq bizə qayıtdı. Bunu vurgulamadan keçə bilməyəcəm. Yəni, bizim üçün bayramın təəssüratlarını bölüşmək üçün cümlələr yetərsizdə əlbəttə. Yəni, sizin hələ doğulduğunuz, böyüdüyünüz deyim də, yəni o torpaqlar ki, özünüzə qayıtdı və o bizim qürur hissimizdə əslində. Orada konsert vermişsiniz mi bu uşaqlarla? Hələ ki, orada bir konsert verməmişik, amma inşallah bizim də özümüzün istəyəmiz var ki, biz də Ağdamda işğaldan azad olmuş ərazilərimizdə Şuşada bir tədbirdə, hansısə bir konsertdə şagirdləri ifa elətdirək. Çünki bugünkü gündə bu şagirdlərin ifası nəinki Azərbaycanda, bütün Türk dünyasında izlənilir, qulaq atılır və çox gözəl olardı ki, Qarabağda da bir Şuşada tədbirdə, hansı bir tədbirdə bu şagirdlərin ifası hökmən səslənilsin. İnşallah, çünki sosial mediada kifayət qədər tanınırsınız artıq, yəni müəllim şagirdlər olaraq. Bir də Azərbaycandan kənarda daha çox tanınırsınız, bu da ən maraqlı nüanslardan biridir. Gözəlim, müəllimlə tanışdığın necə oldu? Yəni, necə oldu sən də o qrupun içərisində qatıldın? İlk dəfə Ağdam Qalpıkan Uşaq Musiqi Məktəbinə getdim. Orada Musiqi Məktəbinə yazıldım. Ondan sonra birinci sinifə gələndə Abil müəllim səsimi yoxladı, belə başladım. Qrupun içində fərdi olaraq özünü ifadə eləmək başqadır.
daha rahatdır sanki, ama qrupda bir-birinə uyum sağlamaq, yəni çaşma, mən nəyə diqqət edirəm? 5 nəfər dayanır, özləri o qədər rahat aramla gözləyirlər ki, öz sırası gələcək. Yəni bu da sayı sırası ilə deyil, musiqinin öz sırası var sanki, ona uyub oxuyurlar. Yəni o bir-birinə bağlılıqları da orada çox gözəldir. Onu da əlbəttə siz idarə eləmişsiniz. Amma yəni necə deyim, körpə canlarında bunu necə o bacarıblar? Yəni çox mənə maraqlıdır. Maraqlıdır mı müəllimlə bu cür nə kollektiv şəkildə çalışmaq? Bəli. Müəllimimiz də çox sağ olsun. Bugünə qədər bizi bura gətirib çıxarıb. Çox əziyyət var bizim üstümüzdə. Mütləq. Yəni sizi həqiqətən Azərbaycandan çox kənara tanıdıb. Bunun nə qədər dəyərli olduğunun fərqindəsiniz də yəqin ki. Bir də muğam müsabiqəsində iştirakım var. Orada necə oldu? 8-ci muğam müsabiqəsində 2-ci yer alaraq görüldüm. Buradan da bütün müsiflər heyətini salamlayıram. Başda Arif Babayev olmaqla. Hansı musiqi nömrəsi ilə ifa eləmişdin? İlk dəfə seçim turunda Şahnaz muğamı ifa etmişdim. Ondan sonra ikinci seçim turuna keçdim. Orada Heyrat muğamı ilə müsabiqəyə qatıldım. Mənim sizdə ama muğam deyil, daha çox xalq musiqilərinə üstünlük verirsiniz. Bizdə muğam keçilir. Bizim dəstlər, ümumiyyətcə muğam, xalq mahnıları keçilir, tədris olunur məktəbdə. Ona görə də biz muğam müsabiqələrində iştirak edirik. Azərbaycan milli musiqilərinin əlbəttə ki, kökü bizdə muğamın üstündə durur. Fatiməni də siz hazırlamışdınız həmən müsabiqəyə? Bəli, bəli. Həmən müsabiqəyə bizim məktəbdən Fatimə Kərimov qoşulub. Hal-hazırda ümummillinin 100 iliyinə həsr olunmuş İncəsənət Uşaq Musiqi Festivalında final mərhələsində uğurla, çox uğurla iştirak edibdir Fatimə Kərimova və Amin Həşimov. Bunlar ikisi də müsabiqənin demək olar qaliblərindən hal-hazırda demək olar ki, biridirlər. İndi inşallah onların da ya qala konserti mi, ya hardasa bir tədbir neysə olacaqdır, ifa edəcəklər inşallah. Bunun üçün cəhd eləmişsiniz, haralarasa müraciət eləmişsiniz, yoxsa belə ümumiyyətcə bu tür dəvətlər özləri gəlir sizə? Məktəbə dəvətlər olunur, yəni müsabiqələrdə biz iştirak eləməliyik. Muğam yarışları keçirilir. Yəni bu müsabiqələrdə iştirak edən uşaqlar müəyyən yer tuturlar. Bunlar fərdi şəkildə orada iştirakları, fərdi şəkildədir. Yəni sizin Habil müəllim və uşaqları deyə bir qrup biz elə tanıyırıq bu qrupu. Muğamda orada fərdi şəkildədir. Hər bir uşaq öz proqramına uyğun, dərs keçdiyi proqrama uyğun, nə dərs keçibdir, hansı bir təhsili alıbdır, ona uyğun elə bir müsabiqə keçirilir. Orada da uşaqlar iştirak edir. Mütləqdir ki, hamısının tək-tək səsləri, yəni ikinci bir söz ehtiyacı yoxdur demək ki, mükəmməldir səsləri. Qrup şəklində oxuduqlarında... Qrup şəklində müsabiqə yoxdur. Yox, yox, müsabiqədən bəhs eləmirəm. Sizin hər hansı bir festivalda çıxışınız, hər hansı bir konsertdə çıxışınız, bunun üçün siz şəxsən özünüz mü müraciət eləməlisiniz, yoxsa sizə şəxsi dəvət mi gəlir? Xeyr, bizə Türkiyədən, başqa ölkələrdən, hal-hazırda Amerikadan dəvət olunubdur. Almaniyadan bəzi məsələlərə görə biraz qalıbdır. Yəni, onu özümüzə, mənim özümə dəvət edirlər, biz orada gedib iştirak edirik. Mənim, siz özünüz musiqi təhsiliniz harada olub? Mən özüm ilk musiqi təhsilimi Ağdam rayonu Qaradalı kənd uşaq musiqi məktəbində almışam. Müəllimim də mərhum sənətkar Qarabağın gözəl xanədələrindən biri olan Aydın Məmmədov olubdur. Ondan sonra Şuşa Musiq Kollecinə daxil olmuşam. Hərbi xidmət bitirdikdən sonra Şuşa Musiq Kollecini bitirmişəm. Fərdi olaraq sizin Azərbaycandan kənarda hər hansı bir müsabiqədə mi, festivalda mı, konsertdə mi belə çıxışlarınız olur? Fərdi, xeyir. Amma qrup formasından uşaqlarla birlikdə... Bu uşaqlarla? Bəli, bəli. Konsertlərimiz olubdur belə, Türkiyədə olubdur. Necə qarşılıyorlar sizi orada? Türkiyədə həddindən artıq çox sevilirsiniz. Orada biz keçən səfər gedəndə də, ilk dəfə gedəndə də, ikinci sanki elə biz gedirik keçəndə aeroportdan, orada tanıyırlar uşaqlar, orada tanıyırlar, elə heç ora keçməmiş. Oradan görürlər, ondan sonra orada şəkil çəkdirirlər. Orada daha çox tanınır uşaqlar, daha çox diqqət edirlər. Maşallah, məşhurlar. Musiqi üçün də işi çətindir əslində. Hər də görsələr, nə olar, oxu da. Həyədə siz oxudular, biz də oxutmadan yan keçməyəcək burada, biləsiniz. İnşallah. Başlayaq sənlə, bir balaca bir şeylə sən başla, sonra müəllimlə də həvəsi olsa qatılsın sənə. Dağlar damar gəzər
yazar. Mən yaran eyləmişəm, yar mənən kənar gəzər. Dilbərim, dilbərim, gəl gəl ahu bağlası, uca dağlar arası. Dilbərim, dilbərim, gəl gəl ahu bağlası, uca dağlarlasın, uca dağlarlasın. Altısı mənə hara apardınız bilmirəm. Möhtəşəm, səs möhtəşəm, hakimiyyət möhtəşəm, hər şey çox o qədər gözəl çalışmışsınız ki, bilmirəm. Əlbəttə qızımızın öz istedadını yan keçə bilmirik, amma sizin əməyinizi unutmaq mümkün deyil. Necə dümək ki, uşaqlarla çalışmaq çox çətin deyilmi? Mən bir oğlan övladım var, 6 yaşındadır. Mən duman oluram da evin içində, uşaqların konsantrə söhbəti çox. Bu musiqi elədiki müxtarifdir də, burada uşaq varkən İstedadı var, bu uşağa bir dəfə nəyisə bir verirsən, bu gedir, öyrənir də özü üstdən daha çox maraqda var, öyrənir, gəlir, həm də ki, bunun qabiliyyəti var. Amma elə şagird var ki, bizdə, baxsan, hər bir səsi də var, Allah vergisi var, bunda hər bir şey var. Amma digər uşaq özü bir o qədər maraq göstərmir, o həmən uşaqlar çətinlik verir. Amma istəyir də ki, bu uşaqlarla da ifa eləyə. O da deyirəm ki, sən bunlarla ifa eləmək üçün gələ sən də biraz heç olmasa marağın olsun. Cəhd göstərəsən ki, verilən bir proqramı gedir də örgən ki, gəl, ikinci səhər bizə ağır olmasın. Yox, gedir, gəlir, necə gedir, elə gəlir, deyir, mən də oxumaq istəyirəm. Biraz səbirsizdir sanki uşaqlar indi. Onlar istəyirlər ki, bunlar da qoşulsun, maraqları əslində qalsa yaxşı bir işdir Azərbaycan Milli Musiqisinə. Diqqət eləyirlər, qulaq asırlar indiki vaxtda bu dövrdə elədik ki, milli mahnıları, musiqiləri uşaqlara çatdırmaq çətindir. Yəni ki, çox az dinlənilir, az görülür. Görsən, bizim yanımıza şagirdlər gələndə bizim mahnılardan oxuyurlar gəlir yanımızda. Baxıram ki, o bizdən başqa ayrı bir milli musiqini eşitməyibdir. Görüb bu şagirdlər qoxuyur, o da diqqət eləyibdir, xoşuna gəlir bu formada. Bizdə çalışırıq ki, o uşağında elə uşaqlardan da nəyisə bir, siz dediyiniz kimi, qrup formasında olanda səsinə düşən bir yer olsun. Əlbəttə orada biz seçəndə o mahanını, hansısa bir uşaq o mahanını oxsa tək o formada alınmaz. Düzdür. Çünki müxtəlif səs rəngləri var. Çünki orada hər səsin özünə uyğun olan mən yerlər seçib verirəm onlara. Elə uşaq var ki, o yeri elə yeri var ki, Fatıma yaxşı oxuya bilər. Elə yeri var ki, onu Zamiq daha yaxşı oxuya bilər. O bir uşaq oxuya bilər. Onlar həmən vaxtda da bu şagirdlərdən sallam o formada. Görürəm, hansı bir yer ona uyğundursa. Bəlkə də mahnını axıra qədər oxuya bilməz o. Çünki gedə öyrənməyib. Ona uyğun heç olmazsa bir kəlmə, bir yer salıram ki, düzəldirəm ki, səsinə uyğun. İtib batmasını heyibdir. O da orada oxusun, marağı olsun, səsi var da. Ola bilər ki, gələcəyə başa düşdükcən daha çox məşğul olar. Evə xüsusi tapşırıqlar verir müəllim? Bəli, muğamlar verir. Evdəkilər bezdirmirsə. Çünki o hazır nəticə gözəldir əslində, çox datlıdır, şirindir. Amma o hazırlıq prosesi ki var, o biraz evdəkiləri incidə bilir də, yəni eyni, təkrar-təkrar bir də gəl, alınmadı, təkrar gəl. Yormursan evdəkilər? Yormur. Fatımə yormaz, çünki götürmə qabiliyyəti daha güclüdür. Ona görə ki, bir dəfə nəyisə bir şey verilsə, ya dərsdə də öyrəndi, ya bir dəfə də getdi evdə baxdı. Bu, öyrənə bilir. Ailədə var kimsə sənətlə məşğul olan? Sənətlə məşğul olan yoxdur, amma atamın səsi olub, babamın da səsi olub. O bölgədən olub olmamaq mümkün deyil əslində. Dəstəkləyirlər səni? Bəli, dəstəkləyirlər. Ailədən əslə deyirlər, bəh, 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 bizim qızımız oxuyur, dünyada tanınır. Doğrudan çox gözəl duyğu deyil, həqiqətən. Yəni, hər işin profesional görüncə bu çox datlıdır, çox gözəldir nəticəsi. Amma sənət bizdə bir başqa cür qəbul olunur da. Türkiyəyə gedəndə biz İstanbulda konsert verdik, 23 aprelin 23-də. Uşaq gününə bağlı. Uşaqlar gününə bağlı. Orada getdik, dedik ki, boş vaxtda bizi aparırdılar haradasa bir, nəyisə bir almağı eləməyə, uşaqlar bir şey almağı. Girəndə nəyisə bir mağazadan nəyisə bir şey almağı.
Orada Zamiq'i görüb deyir ki, Türk deyir ki, ya baxdımın gözü kör mu? Elə bir mahnı var. Zamiq oxuyurdu, görən kimi tanıdı. Yəni bunlar gedən kimi ora tanıyırlar ki, nə, adları ilə də tanıyırlar. Ümumiyyətlə, onda adam belə qalır ki, nə, gördü, belə yerdə gəlib tanır, uşaqların hamısının adını tanıyırlar. Ya oxuduğu mahnıları tanıyırlar ki, necə oxuyurlar. Düzdür, Azərbaycan sənəti ümumiyyətlə Türkiyədə çox sevilir. Yəni, xalq mahnıları özəllikle çox sevilir. Muğamı hər kəs dinləyə bilər desək yalan olar. Çünki o bir fərqli deyən insan var ki, onu çox dinlədiyi zaman səbirsizlənə bilir. Yəni, bu bir gerçəkdir. Amma xalq musiqiləri insanı alır, götürür. Türkiyədə çox sevilir. Amma sizin etdiyiniz bu qrupun etdiyi bambaşqadır. Yəni, həm Azərbaycan sənətinə, həm xalq musiqisinə gətirdiyiniz bir yenilik də əslində. O dediniz ki, uşaqları özəlliklə seçirəm, bilirəm kim harda zilə çıxa bilir, kim hardan bən oxumalıdır. Səsin o ahəngliyi bir-birinin o qədər belə o dalğavari xoş gəlir ki, qulağım. Mən bunu izah edə bilmirəm, bəlkə də bu dediyim cümlələr o kifayət deyil. Amma o qədər çox sevilirsiniz, həqiqətən çox sevilirsiniz və mən çox istəyərəm ki, sizin bu qrupla ümumiyyətlə dünya turuna çıxasınız, Azərbaycanı bambaşqa ölkələrdə də təmsil edəsiniz, tanıdasınız. İnşallah. Var belə planınız ümumiyyətlə? Planlarımız çoxdur. Yəni biz, yenə deyirəm, konsertlər bizə dəvət olunubdur hal-hazırda. Amma o məşqləri saxlamırıq ki, biz konsertə nə vaxt, qəfil olan bir iş olur ki, dəvət olunur ki, filan yerə gəlməlisiniz, ya filan yerdə konsert təşkil olunur, orada iştirak eləməlisiniz. Biz onda uşaqlarla həmən yerdə gedib iştirak eləyirik. Qızım, 10-cu sinifdəsən, düzdür. Dərslərinlə çətinliyin çəkmirsən, bu maneçilik törətmir. Həm normal tədris dərslərin, həm muğam, həm müəllimin əlavə məşqlər. Vaxtı necə çatdırırsan? Çoxdan daha musiqiyə gedirəm, amma dərsə gedirəm, ona görə neçə vaxtı dərs təsir göstərmir. Hal-hazırda bəs universitet hazırlığını artıq. Ona keçdin, yoxsa onu qutardın? Ona keçdin. Ona keçdin. Artıq 2 ilim vardı. Bu 2 ilə gözü yumub açacaqsan, keçəcək inşallah universitetə daxil olacaqsan. Haram düşünürsən? Konservatoriya. Onun da hazırlığı bir əlavədir, düzdür mü? Yoxsa onda mı sizdən hazırlaşırlar orada? Orada qabiliyyət bizlə hazırlaşmalıdır, ümumiyyətlə. Amma test imtihanları orta məktəbdən olunur. Əlavə müəllimlər, zaman, hamısını çox qaçaqaç dönəmləsiniz bu dəqiqə. Mənim, bəs bu keçid dövrün uşaqları da əksərən sizdə. Bunlarda səs tellərində bu dönəm... Bizdə, bax, o dediyim sizdə əvvəl var idi tələbəm. Uşaq vaxtı, həm də bir növü mən o zaps el olunanda, oğlan uşaqlarında keçid dövrü olur. Keçid dövrünə keçəndə həmən səs qalmır. Həmən səs dəyişir. Xanımlarda elə bir təsir olmur, amma oğlan uşaqlarında çox böyük təsir olur. Bəziləri var ki, dəz yüngül formada olur, amma çoxunda böyük təsir olur. Ona görə mən həmən vaxtı zaps eləyirdim ki, bu səslər qalsın, keçid dövründən sonra bilmək olmaz bu səs ya qayıdır, ya qayıtmır. Qayıtsa da həmən səs olmur, fərqli bir səs qayıdır. Ona görə o zapsların çoxunu o vaxtı elətdirmişəm ki, şagirdlərin səsləri qoy bir xatirə qalsın, çünki bu səs neynəsən mümkün dövrü, o dəyişmək dövründə dəyişəcək. Neçə il çəkir o müddət? 2-3 il? O orqanizmdən asılı bir şeydir, elə bir şagird var ki, onu yəni həkimlər də baxır, birdən baş açmır ondan. Elə bir şagird var ki, bu dəqiqə 13 yaşı var, 14 yaşı var, onda səs keçid edir, səs dəyişib, təmiz, namik səs keçid edir ki, saxlamış olun nifasını. Amma elə şagird var ki, Fatimədən böyükdür, 16 yaşı var, 15-16. Səs necədir, uşaq səs necədir, elə yerindədir. O 17 yaşında görünür ki, o təsir olunacaq, dəyişəcək. Amma onlar yəqin ki, istisnadılar da, əksərən böyük əksəriyyəti saxlayırsınız da o keçid dönəmində. Bir səs telləri körlanmasın. Çünki o dövrdə, o keçid dövründə oxunanda səs keçid dövründə olduğu üçün dəyişir, orada ifa olunanda zədərlənə bilər səs tellər. Onun üçün oxunmur uşaqlar. Mənim, bu uşaqlarla çalışarkən, uşaq deyirəm əslində, uşaq da deyirlər, artıq yeni yetmə zamanlarına gəlib çatıblar maşallah. Sadəcə bizim gözümüzdə bunlar körpədirlər, uşaqlar. Bu, biz biraz bu çətinliyini deməyim də, yəni ki, uşaqlarla çalışmaq nə qədər çətindir və bundan daha çox bəhs elədir, amma nə qədər zövq alırsınız bəs bu uşaqlarla çalışmaqdan? Siz çətinliklər deyirsiniz, yəni çətinliyi mən görmürəm çoxlarda. Yəni qulaq asırlar da sizə tam...
necə deyim, yo, verdiyinizi ala bilirsiniz də uşaqlara? Verdiyimi, verdiyimizi ala bilməsək də, ümumiyyətcə, orada çətin problemlər olsa da, axırdakı nəticə gördüksə, o bir çətinliklər bir o qədər yadımızda qalmır demək olar ki. Əsas məqsəddir də. Bir məqsəd, bir də bir neyse hansısa bir işə maraqla, ümumiyyətcə, sən ona həvəsin varsa, orada nə çətinlik sən görəsən, nə təmənna, umasın ki, burada neyse bir şey olsun. Bu, mənim üçün də bir, yəni, elə bir ki, siz necə, siz mən də elə. Mənəvi zövq alırsan. Hə, zövq alıram o işdən ki, nə bu şagirdlər oxuyur, hərəsinin müxtəlif səsləri var, onları mən dinləyirəm. Yəni, çətinlik görmürəm. Əslində, belə deyək də, yəni, bir-birinizi tamamlayırsınız. Bu uşaqlar da sizsiz biraz, bəli, bəlkə bu yerə gəlib çıxa bilməzdilər. Bəlkə bəli, yox, bu gerçəkdir. Yəni, tək başlarını bu qrupu bəli, qura bilməzdilər. Müraciət edirəm, hə? Görürüm, çox gözəl səsi var. Çox gözəl də oxuyur. Amma müəllim, ilə müəllim var ki, yəni, dərs keçir. Əli çatmış ki, onu harasa bir yerə aparsın, çıxarsın, oxusun. Düzdür. Oxusun. Düzdür, sosial media öz işini görür, amma... Söz, indi elə müəllim varkən sosial medianın heç əlaqəsi yoxdur. Bunun özü çox böyük bir şeydir. Biz Qarabağ Regional Mədəniyyət İdarəsi gedir, biz də Ağdam Rəngilatır. Orada da mən özüm təkif elədim ki, orada... bu müsabiqələrə görə mən özümü sübüydüm. Gördüm, çox gözəl səslər var rayonda, dəhşətli dərəcədə gözəl səslər var. Amma ki, o uşaqlara baxırsan, mahnı oxuyur, baxırsan ki, adam dəhşət alıb aparır. Bugünkü gün siz tanımırsınız, mən tanımıram, yəni, mən orada görmüşəm də, mən tanımıram. Mən ona müraciət elədim ki, orada bu uşaqlar necə, onlar da heylə. Mənim üçün fərqi yoxdur, yəni. O uşaqlar da gələr bizim qrupda, ifa eləyər, mən onu xarici ölkə oldu, ya Azərbaycanda oldu, tanınmağına, ondan sonra harcaca bir şey yerdə görsənməyinə çalışaram ki, o uşaqlar da oxusun. Bir öz tələbələrim yox, Azərbaycanda nə ki, şagird var, səsi olan var, oxuya bilən var, onların hamısına tanınmaq üçün, ya, əlimizdən gələn qədər kömək eləməyə hazırıq. Var olasız. Bu qrupda, yəni Fatimə Gəlin qrupunda neçə uşaq var və bura kota var mı? Yəni ki, məsələn, tutaq ki, deyirəm, 6 nəfərdən əlavə almaq olmaz bu qrup üçün. Ya belə bir kontenjanımız yoxdur, sərbəstdir? Xeyr, yox. Burada ola bilər ki, harasa bir yer dəvət elədilər, ya seçirlər ki, nə filan-filan uşaqları gətirin. Aha, özləri. Bizə özləri seçirlər. O baxım onda biz üzə məcburiyyət qarşısında qalıb o uşaqları seçirik. Amma belə ümumiyyətən qrup formasında ola bilər ki, nə, çox uşaq çox olar, onu yarı-yarı neysə mahnılar ifa elətdirmək olar. Yəni, fərqi yoxdur, biz onu neysə bir yol tapa bilərik. Yetər ki, o uşaqlar, o səsi olan uşaqlar dəstək olmaq olsun, dəstək olaq ki, nə, onlar da ifa eləsin, səsini göstərsin. Necə ki, bunlar oxuyub, bunlar xarici ölkədə tanıyıblar, ya Azərbaycanda tanıyıblar. Yəni, gözəl səslər çoxdur. Onlara da kömək eləməyə həmişə hazır. Deymişik, valla, indi kim gələr, kömək eləyərik, gəlməzdə canlar sağ olsun. İnşallah. Mən bu qrupla mini bir repertuar hazırdır mı ki, məsələn deyirəm, bir yarım saatlik bir konsert verəsiz haradasa? Bəli. Və yaxud dediniz ki, seçirlər o uşaqları ki, hansını istəyirik də, tutaq ki, gəlsinlər, bizim məclisdə iştirak eləsinlər. Fatimənin oxumadığı yeri Fatimə oxuya bilirmi? Yəni, onların o şəkilmi məşq edirsiniz, yoxsa onun öz, necə deyim, öz sütunu var, sadəcə bunu oxuyacaqsan, bu səbqədə gedəcəksən, belə bir şeyin var. Çox vaxtı biz məşq elətdirirəm ki, sən buranı oxuyasan, sən buranı oxuyasan. İndi səsin, baxır da, səs elə şagird var ki, deyir ki, əlif deyir ki, məlif, yəni, mən oxuya bilmirəm, boğazım ağrıyır, ya. Amma biz də orada iştirak eləməli yaxın, tutaq ki, harasa demiş. Türkiyə gedəndə şagirdimizin birinin konkret səsi dayandı, baxdı. Amma bilet alınıbdır, ondan sonra gedib orada ifa olunmalıdır. Çıxartmaq mümkün deyil. Biz onu həmən vaxta kimi saxladım, onun yerlərini özümüz oxuduq. O, bəzi xorlarda oxudu, bəzi hallarda görürdü, deyirdim, səsini işləyir, orada elə oxuduğum yerdə. Deyirdə, oxuya bilərəm, deyirdim, oxuya bilərəm, sənsən buradan bir kəlmə, buranı oxu, bax bu formada. Hə, yəni ona hazırlıdırlar da. Hə, onlara hazırlıqlı elə gedirdik. Formada. Bu, bir həftə belə dayanmadan məşq eləmir. Harca bir saat yarım, iki saatə yaxın proqram hazırlamışdıq. Tək başınıza, yəni bir qrupla. Tək başına, uşaqlarla birlikdə.
Bəs siz qrupunuzu ümumiyyətcə, necə deyim, Laçında və ya Ağdamda orada iştirak eləmək üçün? Çünki artıq bilirik ki, biz Laçın mədəniyyət beşiyinə çevrilib aradasa. Çünki teatrlar, konsertlər, hətta sinema alanları belə qurulub orada. Yəni, oradakı konsertlərdə iştirak eləmək üçün müraciətiniz olub sizin? Müraciətimiz olmayıb hələ ki, amma inşallah indi yəni bizə də deyilməlidir biz ki, orada iştirak eləməliyik. O mənə maraqlıdır ki, onlar sizi dəvət edirlər də, onlar gərək dəvət eləməlidir ki, biz gedə bilək orada. Haradasa bir tədbir olmalıdır ki, biz orada iştirak eləyik. Qrupunuzun adı varmı, yoxsa Habir və Şagirdlər? Bizdə ümumiyyətcə bizi Qarababülər kimi təqdim eləyirlər. Elə olur ki, birdən Qarababülər deyirlər. Onda Murad müəllim yaradıcısı Qarababülərini mən çox vaxtı görürsən ki, kimsə haradasa ayrı bir yerdən, məktəbdən haradasa biz çıxıb deyəndə, ondan deməyəndə birdən görürsən, deyir ki, bunu mən yaratmışam, siz ayrı gedib, nə bilim, ad qoya bilmirsiniz belə ilə. Mən onunla əvvəl dedim ki, mən oranın üzvüyəm. Murad müəllim özü mənə dedi ki, elə sənə düşür Qarababülləri. Yəni ki, uşaqlarla məşğul olsan, bu uşaqlar da Qarabağlılardır. Amma hələ ki, elə Gülahlı Uşaq Musiqi Məktəbi, Habil müəllim və tələbələri, hamı belə tanıdığı üçün fikirləşəm, bunun adını başqa bir şey qoysam, tanınmaz artıq, tapılmayacaqdır. Hə, internetə tapılmayacaqdır. Çünki o zaman göz önündə birinci olub deyil, hamı elə tanıyır. Bunu dəyişsə, başqa bir ad qoysam, yəni bu xalqın qoyduğu bir ad, heç dəyişməkdə fikrim yoxdur, elə də qalsın. Elə sevinirsiniz, elə daha çox qəbul olursunuz əslində. Bir dənə mahnı oxuyaq, ürəyində nə gəlirsə, amma uzun olsun, belə qısa tutma. Getmə kimsəsizəm, qal sənə qurban. Ömürlü həmdəmim, ol sənə qurban. Getmə kimsəsizəm, qal sənə qurban. Ömürlü həmdəmim, ol sənə qurban. Mənlə şirin danış, mənlə şirin gül. Mənlə şirin danış, mənlə şirin gün. Ələm siləbilən, bal sənə qurban, bal sənə qurban. Ələm siləbilən, bal sənə qurban, bal sənə qurban. Amma yandıyor, amma yandı, düşməsin qəlbinə əl yar. Yanında qara xal sənə qurban, xal sənə qurban. Əyəni çevirib, gət sən uzaqlara, gət sən uzaqlara. Qalmaz aşiqində, hal sənə qurban, hal sənə qurban. Əyəni çevirib, gət sən uzaqlara, gət sən uzaqlara. Qalmaz aşiqində, hal sənə qurban, hal sənə qurban. Çox güclü-güclü alqışlamaq istəyirəm sizi. Ürəyinizə sağlıq, səsinizə sağlıq mənim. Çox sağ olun. Mən oxuyur qızımız, biz sizinə yadıma düşür. Könül Xəsrevanın boğazını, mən fikirləşirdim ki, onun boğazında nəsə varmı, anadan gəlmə, bu mümkün deyilə. Yəni,
heç bir maniyyəsiz çıxırdı o səs onun boğazdan. Hal-hazırda doğrudan kızımızda da o şəkildi, yəni oturduğu yerdə bir də. Yəni oturaraq bu səsin çıxa bilmə prosesi daha çətindir nisbətən ayağa. Ona görə yəni bilmirəm, mən nə deyim bilmirəm, halal olsun deyirəm səni yetişdirən ailəyə, səndə bu istedadı kəşf eləyən müəllimə. Çox təşəkkür edirik gerçekten. Çox sağ olun. Fikirləşirsən mi ki, sən böyüyəndə çox məşhur bir xanəndə olacaqsan? İnşallah böyüyəndə xanəndə olmaq istəyirəm. Amma çox məşhur ol. Yəni Azərbaycanlı Azərbaycandan kənarda tanınır. Azərbaycanda artıq tanınırsan, kənarda da tanınırsan, amma böyüdükdən sonra bu işi bıraxma. Çünki sən məncə bu iş üçün doğulmuş birisən. Fatımən, ümumiyyətən, bugünkü gündə məşhur oldu o sənət. Elə bir sənətdir ki, yəni muğam sənəti, ümumiyyətən Azərbaycan milli musiqisi, elə bir ki, o oxumaq texnikası bütün dünyaya çıxılası bir texnikadır, səsdir, səs folk qaydalarıdır ki, nəinki Azərbaycanda. Çünki bizim ifamız tək sözdən və başqa bir şeylərdən, ritimdən ibarət deyil ki, tək sözlərimizi deyək, burada səs qaydaları var, səs ifa qaydaları var. Yəni, bütün dünyada bu, əsas buna diqqət olunduğu üçün bugünkü gündə də Azərbaycan bu şagirdlərin nəyə görə daha çox marağa səbəb olduqları odur ki, orada zəngülələr edirlər, o ifalar edirlər, səsdə göstərilir, neysə bir şey göstərilir. Amma bugünkü gün çox təəssüf ki, sözə qulaq asırlar, baxırlar ki, bir kitara müəyyən bir, görürsən, gənc uşaqlarda hamı daha çox maraq ona göstərilir ki, kitarın yəni nəsə və söz deyilir, cəmat da o sözə diqqət edir. Amma bu sənət bizim sənət, elə bir sənətdir ki, söz deyil, burada səs olmalıdır. Səsdən istifadə qaydaları var, səsin ifa qaydaları var, muğamda necə oxunur. Ona da görə də Fatımənin ifası həməşə Azərbaycanda yox, Azərbaycan kənarında da seviləcəkdir. İnşallah, buna əminik. Və oxuyanda, mən diqqət edirəm, elə bir texnika, yəqin ki, onun yöntəmini öyrətmişsiniz də, qaçırtmır səsi. O detone dediyimiz proses baş vermir. Bəli, əlbəttə, bugünkü gündə, siz onu çox doğru deyirsiniz. Bizdə musiqi niyə çox cılızlaşıb? Deton deyilən dəhşətli dərəcədədir. Yəni, bugünkü gün biz Türkiyə gedəndə deyirik ki, bu şagirdlər deton oxumur. Yəni, zilə çıxmış ola bilərsən, o səsin diapazonu geniş ola bilər, amma qaçırdım, bitdi yəni, qulaq xoş gəlmir. Bizim təsirin əsas kökü odur ki, uşaq kökdən çıxmasın, musiqidə necə var, oxusun. Muğam odur ki, bir kökdə durur, nə qədər bir xanında ifa edir. Bu səsin qalmaq qaydasıdır, amma verir, görürsən, mahnı oxuyur, milyon yerə səs gedir, deyir. Ondan biz çalışır, bizə də gəlir, uşaq elə gəlir o formada. Çoxum çalışır, Fatımənin özündə də var idi, uşaq vaxtı gələndə ora bura qaçır səs. Amma onu çalışır ki, biz həməşə, mənim əsas məqsədim olub üçün deton oxumasın şagirdlərdə, olmasın bu formada. Bunun üçün, yəni boğazın ən azından xarab olmaması üçün də, yəni xüsusi rejimə qulluq eləyirlərmi ki, soğuqlama, bilməm, nə bilim, hansı zamanda oxuya bilərsən, günün hansı saat oxuya bilərsən? İfaçılara baxarsınız, yəni suda içirlər, başqa bir şey, amma xanəndə oldunsa hökmən səs telini qorumalısan. Çünki sən o adi insanlarla eyni deyil sənin səs telin. Çünki o zərbiyyə düşür, travma alır, səsdə olur, travmalar olur. Biraz da söyüq, nəyəsə bir şey qəbul edilsə, səs telin yatır, yəni həmən ki, yerdə ifalar eləyə bilməzsən. Düzdür, musiqinin bütün janrlarında əslində, yəni detone olmağı qulağı xoş gəlmir. Özəllikle xalq musiqimizə daha çox diqqət eləməliyik, çünki daha çox məsuliyyətlidir, daha çox mənəvi dəyərimizdir bizim. Bu mahnıları dinləmək yəqin ki, ailədən eşitmirsən də, yəni ki, sadəcə məktəbdə eşitməmsən bunları. Elə ailəndən ancaq bu tarz musiqilər dinlənir? Bəli, muğam dinləyirlər, mahnılar dinləyirlər daha çox bu tarzdə. Bir neçə il öncəyə qaydanı, uşaq vaxtında deyim də, incitmirdi səni bu tarz musiqilər, çünki hər uşağın həzm eləyəcəyi tərz deyil. Yəni, rahat qəbul eləyəcəyi tərz deyil uşaqlar, yəni o yaşda uşaqlar daha çox pop dinləyirlər, Avropayı musiqi tərzləri daha çox dinləyirlər. Ağır gəlmirdi sənə ki, mən bunu bilməm, necə zəhəliyim, yəni dinləmək, hələ oxumağı demirəm, dinləmək ağır gəlmirdi mi?
Bazı olanda aslında hiç muğam dinləmirdim, ben mahını da dinləmirdim. Pop tərzi de hoşuma gəlmir o tərzi oxuyanlarda. Ona da qulaq asmırdım. O da mənim qulağıma hoş gəlmirdi. Yəni dolayısıyla sən elini gördün, necə getdinsə o cür davam edirsən. Mənim bəs bunların bəs konsert, bir hər hansı bir tədbirə gedirsiniz də, yəni tutaq ki 5 dənə repertuarınızda mahnı var. Uşaqlardan bu qədər mi əminsiniz ki, bunlar çaşmayacaqlar, yerlərini itirməyəcəklər? Əmin olmuram düzü, amma özüm orada oluram da həmişə. Çünki uşaq da ola bilər ki, çaşır da. Həmin girirsiniz arayalına. Yani, orada hökmən. Özüm orada olmadım. Sən arasa uşaqları çıxartdımsa ümumiyyətsən, o görürsən ki, nəsə bir şey düz getmir. Ya çaşırlar, ya nəsə olur. Ona görə çox vaxt özüm də orada olmam ki, o şey, yəni ardıcılıq etməsin. Ya nəsə bir çaşar sözünü deyirəm ki, filan sözdür də, şagirddə. Düz-düzdür. Orada hər bir şey ola bilər. Onu əslində izləyici bilmir. Yəni o xeyr, səhnədə izləyici bilmir, izləyici hələ mən çox vaxt deyir ki, siz oradan çıxın, qoyun şagirdlər olsun. Tabi bilmirlər ki, mən oradan, mən oradan çıxanda bunları oxuya bilmir. Eləsə var, çarxır da. Uşaq dindir bir dənə Fatimə də ölür. O bir nəfərdən çaşdısa orada, aləm dəyir bir-birinə. Hər birisi o onun yerini oxuyur, bu bunun yerini oxuyur. Digərlə bunları quraşdı, alınmır. Ona görə mən gəlir orada duram üçün, deyəm ki, sən oxuyasan, səndən sonra səninki deyil. Yəni, işarələrlə hiss olunur ki, hiss eləyirlər ki, nəyisi oxumaq lazımdır. Nə yəni, artıq o şeydən keçmişsiniz də, o yoldan keçmişsiniz, müəllimin hər işarəsindən bilirsən ki, nə demək istəyirdinizdir. Sevirsən yəni, elə uşaq var ki, gedirəm, orada görürəm ki, o səs işləmə, deyirəm, Fatımə, bu yerini oxuyarsan. Görürəm, bu gecikir, deyirəm, Fatımə, sən gecikdik, kimsə oxumalıdır onun yeri, yəni bu vaxt gedir də. Belə bir şeylər var. Görüntü olaraq mən indi adlarını da bilmirəm uşaqların əslində, yalan demiyim. Yəni hamısını izləyirik sadəcə bu şəkildə. Mən həm Fatimə niyə çox diqqətimi çəkir, orada açığın deyim. Yəni o qədər sakit dayanır, o qədər hüzurlu dayanır və bilir ki, harada necə oxuyacaq. Oradakı digər uşaqlarda bir tık deyim, belə tədirginlik hissə olunur. Amma Fatimədə bu hiss olmur. Yəni burdasan deyə demirəm, bunu üzünə olduğun üçün demirəm, amma o qədər sakit dayanır, heç onlara da baxmır. Yəni öz keyfində öz sırasını gözləyir. Tamamən hazırlıqlı formada orada dayanmış olur. Yəni ona görə daha çox diqqət çəkirsən, deyim sənə. Məsuliyyət, müəllimi dinləmək, məşq, hamısı bir bütün olduğunda yaxşı nəticə. Öz yerin çox vaxtı deyirlər ki, nə bu uşaqlar biraz güler yüz olsunlar. Yəni indi hər hansı bir fikri var da, o fikrinə Fatimə Muğam müsabiqəsində oldu. Nə qədər verdilər, güldürə bilmədilər. Çünki bu xarakteri bu formadadır. Yəni ona mən də cəhd elədim, bayaq alınmadı. Deyirəm, nə qədər deyirəm ki, hə bu uşaq bu formadadır. Hər uşağın bir qayda. İri uşaq var ki, heç onun laf nə olsa da görürsən ki, uşağın mimikası, görünüşü başqa cür. Yəni birini ciddi pozisiyona gətirmək mümkün deyil. Sürekli. Biraz da oxuduğu şeylərə daha ciddi yanaşır deyim, ağır bir musiqi, diqqət edir ki, bundan sonra bu, əgər ki, bu burada ya oynasa, ya başqa bir şey eləsə, o neysə yadına fikir yayınacaq. Mən onu düşünürəm ki, o muğamın, musiqinin ağırlığından o daha çox fikri cəmlir ki, mən düz oxuyum, nədənsə çıxmayım, nədənsə hamının qulağı asır axın bu musiqiyə. Düzdür. Ona görə ciddiləşir. Olsun, ciddi olsun, işlərində məsuliyyətli olsunlar. Çünki bizim üçün o lazımdır ki, Azərbaycanın adını tanıdır bu uşaqlar. Sadəcə özləri üçün oxumurlar. Hər hansı bir toyda oxumurlar, belə deyim də. Yəni, kiçik məclislərdə oxumurlar, böyük arenalarda oxuyurlar. Mənim indi bundan sonraki planlarınız nədir bu uşaqlarla, bu qrupla bağlı? Ümumiyyətcən bizim planlarımız yenə dediyim kimi əsas konsertlərdir, xarici ölkələrdə hər tərəfdə. Bizim əsas uğurumuz ola bilər ki, gedək başqa ölkələrdə Azərbaycan musiqisini təmsil edək. Öz mədəniyyətimizi, öz musiqimizi bu yöndə. Ondan sonra daha çox mən, yəni xarici ölkə, Türkiyədə 2 dəfə, 3 dəfə konsert vermişəm, Azərbaycanda hələ ki, verə bilməmişik. Bunu çox istəyirlər ki, nəmin biz burada da konsert verək. Muğam mərkəzində istəyirik, fikrimiz varkən konsert verək. Çünki çox istəyənlər olur ki, heç olmasa burada da bir dəfə konsert verin ki, bu uşaqlar dinləyək. Mütləq, əlbəttə, yəni biz nə qədər sosial mediadan izləyəcəksiniz, canlı-canlı izləmək istəyirik. Yəni bu, bir dənə Fatımə də öldü, o biz uşaqlarında müxtəlif səslər var, onların da gözəl səslər var, hamısı oxuyur, hamısı dinləmək istəyirlər, qulaq asmaq istəyirlər. Yəni fikrimiz odur ki, Azərbaycanda bir dənə konsert verək. İnşallah. Muğam mərkəzində ya başqa bir yerdə. Xarici ölkədə indi dəvət
olmuqdur, ha vaxt oldu, biz hazırlıq gedir. Ondan başqa, bizim iş bu yay deməli, biz məzuniyyətdə olduq, amma məzuniyyətdə demək olar ki, olmalı, müsabiqələrdə olmuşuq. 7-8-10 uşaq müsabiqə sənət vermiş. Yəni, onların elə çalışmaq, onlarla muamları, ondan sonra proqramlar hazırlanmaq, o özü böyük bir işdir. Yəni, biz işsiz deyilik, həməşə işdəyik. Ümumiyyəcə, sənət adamları elədir. Yəni, onlara tətil yoxdur, onlar elə işin içərisində istirahat edirlər. Tətil mümkün olmur. Çünki o müsabiqə, bu müsabiqə, bu məktəb işi deyil, yəni bu biz olmalıyıq, iştirak eləməliyik. Azərbaycandakı konserti biz nə qədər gözləyəcəyik? Valla onu... Yaxınlarda gerçəkləşəcəyik mi? Biz onu istəyirin, daha tez eləyəm. Biraz o da vaxt apar, inşallah çalışırıq ki, onu da reallaşdıraq. Burada da bir konsert verək, şagirdlərlə dinləsinlər. Hələ mən biraz tez istəyirdim, çünki şagirdin səsi dəyişdi biri, istəyirdim ondan əvvəl salam. O da dəyişdi, amma yenə şagirdlər var, inşallah. Onların ifasını birlikdə konsert verəcəyik. İnşallah, mütləq bizim də xəbərimiz olsun, biz də gələk izləyə, böyük bir zövq alacaq çünki bu konsertdən. Həqiqətən, dediyim kimi, bu sosial mediyada izləməkdən yorulmuruq, doymuruq. Amma canlı-canlı da izləmək istəyirik, bütün ekibinizi bir yerdə. Bizim studiyamızda çox heyflər olsun ki, o qədər geniş bir imkanlar olmadı, bütün uşaqlarınızı çağıra bilmədik burada. O həzzi burada çox yaşaya bilmədik, amma bununla bugün kifayətləndik, amma inşallah ki, sizin konsertlər gəlib yaxından izləməyə çox səbirsizliklə gözləyirik. Və sizə uğurlar arzu edirəm. Çox sağ olun. İşlərinizdə bol-bol nailiyyətlər arzu edirəm. Azərbaycanın adını yenə də Azərbaycandan kənarda çox yüksək səviyyədə tanınacağınızdan əminəm və bunun da qürurunu yaşayıram. Həqiqətən, bir Azərbaycan vətəndaşı olaraq belə deyim. Çox sağ olun. Gözəlim, sənə də inşallah daha çox uğur arzu edirəm. Çünki sənin qabaqda çox çətin biraz belə yollar gözləyir. Hamısından da əminəm ki, çox yaxşı keçəcəksən. Çünki bu boyda nailiyyətlərin var. Muğam müsabiqəsi, hal-hazırdakı qrupundakı İfan. Bunların hamısı sənə əslində bir təkandır. İnşallah ki, yolun açıq olsun. İşlərinizdə təkrar edirəm. Bol-bol uğurlar. Mütləq inşallah təkrar görüşəcək sizinlə. Təşəkkürlər gəldiyiniz üçün. Çox sağ olun. Təşəkkür edir bizə dəvətiniz. Belə dəyərli izləyicilər, bugünün də sonuna gəldik. Sabah yenə evlərinizin qonağı olacaq. O da Günaz TV-də qalın. Bizi izləməyə davam edin. Hələlik.